Geceniz hayır olsun. ATV Telekanalı'nın karşısında oturup el canlını canlıyı gözleyenler.
Geceniz hayır olsun. El canlını canlı canlı burada izleyenler. El canlı gece şovsu. Nihayet ki başladı dostlar. Başladı değişme kanalı. El canlı başladı değişme kanalı. Kavulun gözleri ATV'de geldi zamanı. Bizce sana kalıp yuvalı. Buradır en eceli mekanı. El canlı gelsin. El canlı. Arzu eləyirəm ki, həmişə üzünüz gülsün. Dərdgəm kədər sizdən uzaq olsun. Proqramın əvvəlində Harmony Rex qrupu rəqs etdi. Onları görə bilmədim. Çox təşəkkür edirəm. Efir vasitəsilə onlara təşəkkür edirəm. Və Elcanlı, öz gücündə, sağda Adəmi bir ürəkdən alqışlayan Adəm. Necəsən? Çox sağ ol. Siz necəsiniz? Yaxşısan? Yaxşıyam. Bugün tam gücünlə, bütün enerjiyle buradasın. Albatta. Yüksək səviyyədə. Yüksək səviyyədə, 100%. Allah. Və İlkin Abbasovun rəhbərliyi etdiyi X-Trio qrupu. Bak görün nə gözəl yeyin. Bir olan rəydən alqışlayan salistlərimiz Sərxan Əliyev və Etibar Alıyev. Musiqiçilərimizdən sizi mütləq tanış edeyim. Musiqiçilərimiz sintezatorda Rəşad. Hoş gəlmisiniz. Qarmonda Həsən, necəsən? Yaxşısan. Tarda Etibar, Etibar da bir gün gəlir, bir gün yox. Türk sazında İlqar əmi, öz yerində. Nağarada Allah verəm. Zərb alətlərində Mehman. Mehmanat günündür. Bəh-bəh, öz ad gününü gəlib bizlə verilişdə keçirdir. Bax, belə musiqiçilərdən istəyirəm, ha. Alqışlayan bir mehmanı ürəkdən təbrik edirik. Bugün bütün doğum günü olanları təbrik edirəm. Hamısına can sağlığı, uzun ömür arzulayıram. Təbii ki, özləri nə arzulayırlarsa özlərinə, mən arzu edirəm ki, o arzuları həyata keçsin və arzu kimi görünməsin onlara. İndi WhatsApp nömrəmiz var da bizim 055-214-0106. Bunu mütləq telefonunuza yazın. Bu bizim WhatsApp nömrəmizdir. Qonaqlarımıza suallarınız olacaqsa, ora yazıb göndərəcəksiniz. Canlı efir vaxtı səsləndirəcəyik. El altdan xət canlı bizim Instagram ünvanımız. El altdan xət canlı bizim TikTok ünvanımız. Hələ ki bağlıdır, girə bilmirsiniz, bilirəm. Amma narahat olmayın, girəndə mütləq bizi izləyərsiniz. Tap gətir oyununu da elan eləyim indi, hə? Ən azından əşyanı göstərirəm sizə, sonra deyəcəm Əsmər hardadır. Bu bizim ənənəvi oyunumuzdur. Zəhmət olmasa həmin əşyanı gətirin ekranlara, tap gətir oyunumuz üçün. Bax, bu kimin yadındadır? Bu göy qurşağı deyirdiləri, bu oyuncağa belə göy qurşağı. Hamı da bu, uf, səndə evdə hər şey var. Deməli, bu əşyadan kimdə evdə varsa hazır qoyun bir qırağa. Əsmər, deyim sizə hara gedir, qoy deyim sizə hara gedir, birazdan qoşulacam onunla. Lökbatan ərazisində yaşayanlar, bizi indi Lökbatandan canlı izləyənlər, əgər bu əşyadan sizdə evdə varsa, göstərdiyimiz o göy qurşağından, mütləq onu hazır saxlayın, birazdan göstərəcəm Əsmər Lökbatanda hansı tərəfdədir, mütləq qoşulacaq. Və yavaş-yavaş, hər şey dedim, yaddan çıxmadı, qonaqlarımızı dəvət edirəm. Qonaqlarımızı dəvət edirəm, anonslarımızı görürsünüz artıq 3 gündür. Çox, çox əziz bir dostum, çox istedadlı bir aktyor, çox istedadlı bir aktyor, çox istedadlı bir sinarist. Azər, Aydəmir, simpatiş də oğlan bugün Elcanlıya qonaq gəlib. Azər Aydəmir'i canlı görmüşsünüz. Azər 40'dan çox filmə çəkilib. Serial film.
Azər ilk dəfə belə danışacaq, hansı ki bizdən canlı ünsiyyətdə. Sən ancaq filmdə eşidiblər səsini, Bəli. Kinoda eşidiblər səsini, serialda eşidiblər səsini, Bəli. Amma bugün həm də belə danışacaq. Azərin əslində öz səsi necədir? Öz səsim elə necə var elədir? Dəyişdirmirəm. Dəyişdirmirsiniz. Hə, dəyişdirənlərə də tər baxırsınız? Yaxşı baxıram da, çörək pul da qazanırlar, dəyməyək. Azər, özün de de, buradan bir səni izləyənlər var. Mən bilirəm, sənin də tamaşaçı kütləm var. Sən onları bir salamla Elcanlıdan. Sonra özün bir denən Azər Aydəmir Elcanlıda. Görüm, o səslə necə çıxır? Mənim sevimli dostumun verilişindən, gözəl axşam şovundan, ən baxımlı kanaldan, ATV-dən, hər birinizi, bizə baxan hər kəsi, bütün Azərbaycanı və Azərbaycandan kənarda bizə baxanları, həm vətənlərimizi salamlayıram. Azər Aydəmir Elcanlı şovunda. Ay maşallah. Alqışlarla Azər. Əyləş mənim əzizim. Təşəkkür edirəm əzizlərim və son 2 ildə ən çox dinlənilən xanım müğənni. Son 2 ildə öz səhnə tərzi, ifaları ilə seçilən, fərqlənən, geyimləri ilə fərqlənən Bütün nəinki gənclərin artıq hər kəs tanıyır. Kimdir bizim qonağımız? Hissləriniz sizə nə deyir? Hə? Deyirmi ki, his Elcanlıya gələcək bugün? Deyirsə, elədir. His Elcanlıdadır, dostlar! Necəsiniz? Yaxşı. Hissi gecə-gecə Elcanlıda gözləyənlər. Görün sizə nə deyir.
Nə deyirəm? Hər kəs salamlayıram, xoş gəldik. Çox sağ ol, çox sağ ol. Heyecanlara bölə bilmirsiniz, siz. Təşəkkür, eləşin. Və bir daha xatırlatmaq istəyirəm ki, 055-214-0106 bizim qaynar, qap-qaynar istisli WhatsApp nömrəmizdir. İndi yazın, göndərin bura suallarınızdan. Qonaqlarımıza nə suallarınız varsa mütləq yazıb göndərin. Bax, burada indi artıq SMS-lər gəlməyə başladı. Sizin suallardan çalışacağım canlı-canlı burada səsləndirim. Sizin suallardan burada səsləndirim, amma artıq suallar da var burada. Birinci istəyirəm, özüm biraz danışım. Görüm hələ özünüz necəsiz, sonra cəmaat yazan suallardan da oxuyarıq bir-bir. Azər Aydəmir necədir? Əlayam, Elcan, çox sağ ol. Sayəndə bu axşam daha dəyərli oldu. Daha yaxşı olacaq. Nə yeniliklər var? İndi danışaq ki, sonra vaxtımız olmayacaq. Yeniliklər odur ki, yəqin ki, hər kəs bizə baxanlar ilk növbədə artıq hər kəs tərəfindən sevilmiş serialın davamını soruşacaqlar. Əqrəb mövsümü 2 dünya 1 olsa da adıyla. 2 dünya 1 olsa da. Bu həmin Əqrəb mövsümünün davamıdır. Davamıdır. Mən dedim, bəlkə adın Tarakan mövsümü, nəsə belə bir şey qoyarsınız. Yo, elə ideya var idi, ki dəyişək, amma artıq Əqrəb mövsümü sevilib deyə, ona görə biz franşiza halına gətirdik onu. Satırsınız başqa ölkələrə. İnşallah, inşallah. Niyə də yox? Belə bir planlar var. Hal-hazırda prodüsorlar üzərində işləyir. Ən azından Orta Asiya ölkələrinə cəhdlərimiz var ki, onların dillərində tərcümə edək sataq. Noyabrın 10-undan etibarən isə çəkilişlərə başlayırıq. İkinci mövsümün çəkilişlərinə başlayırıq. Başqa cinayət hadisəsi, başqa hekayə, həyat hekayələri. Gələn ilin ilk semestrində, belə deyək. İlk rübündə. İlk rübündə artıq demək olar ki, çıxmalı da efirə. Bəli. Aha. Bunun senari müəllifi də Azər Aydəmirdir, bilirsiniz o serialın. Və Azər hamıdan qabaq niyə başlayır o serialı? Çünki Azər həm də o senarisini yazır, tək yazır özdə. Bəli. Heç kimdən köməkləşib yazmır. Həm də baş rollardan da birini özü canlandırır. İndi İstədim operator, rejissor da özüm, oğlum da prodüsor dedi ağ eləmə. Emil imkan verməz sənə. Emil Quliyev bizim əziz dostumuz da, rejissoru da onun. Ən çox pulu da o qazanır orada, çünki rejissorudur. Amma Azər senari müəllifliyinə görə də pul alır. Aktör kimi də. İndi hissdən soruşmaq istəyirəm. Ay Adəm, görürsünüz necə kübar, kübar. Çox kübar. Mən deyir, su istəyirsən, deyirəm, harada bizə sən Azərbaycan dinləyir? Suyun başını bıraq, harada bizə Azərbaycan dinləyir? Çox kübardır Adəm. Bu proqramımızda sabahdan Adəmin xəbərlərini də işitəcəksiniz. Bir yaxşı xəbərlər deyəcək hər gün sizə. İndi bugün biraz oturuşsun, alışsın, bir əli yatsın oralara deyəcək. Hiss neynir, nə yeniliklər eləyir, hər dəqiqə bir mahnı eləyir. Belə yeniliyi hiss eləyir də, başqa kimi eləyir? Yeniliyi ancaq hiss eləyir. Bəs bu cəmat mahnı yazır, konsert eləyir, onlar yenilik deyil. Yox, yenilik, özləri üçün yenilik deyil axı. Özləri üçün deyil. Bir məlumatı oxumuşdum sizin haqqınızda. Deməli, istəyirsiniz, mən o məlumatı burada deyim. Musiqi 14 yaşından başlayıb his, bilirsiniz. Sadəcə 5-ci treki olan İstəmirəm aylar ərzində Şazam Türkiyə çatında top 50-də yer alıb. Yəni, ölkə hüdudlarından kənarda. 2021-ci ildə ifa etdiyi Karma treki uzun müddət Azərbaycan üzrə YouTube və Apple Music trendlərində birinci yerdə qərarlaşıb. Birinci yer. His, his. Dünyanın ən böyük musiqi şirkəti olan Warner Music Group həmin o şirkətin diqqətini çəkib və 2021-ci ilin sentyabr ayından Warner Music Group ilə müqavilə imzalayıb. Düzdürmü? Hələ də qüvvədədirmi? Yox. Azər Aydəmir, o gün olsun sizin üçün də oxuyum ki, Warner Brothers-la müqavilə imzalamışsınız və belə müqaviləli. İndi bu üstünlükləri nədir onlarla müqavilə imzalayanda, nə edirlər? Aylıq pul mu verirlər, yoxsa? Yox, təbii ki, səni öz öhdəliklərinə lorı dildə götür desək, öz öhdələrinə götürüləndə təbii ki, bir qanalar qarşılığında səni öz komandasına alırlar və onu bildirim ki, artıq onlarla iş birliyim yoxdur. Çünki bu bir illik bir kontrakt idi və bir illik kontrakt normal olaraq sona erdi. Belə. Hal-hazırda kimlə bəs kontraktınız var? Heç kimlə yoxdur? Bizimkilərlə. Bizimkilərlə? Qurbanam bizimkilərə. Yaxşıdır. Və indi görürəm, bütün, demək, Azərbaycan hər yerinə yazırlar suallar. Bir mesaj diqqətimi
cəlb etdi. Braziliyanın Maisi sahillərindən belə bir yerdən yazmışlar. Nömrə də belə qarışıq idi. Hər halda orada oturub bizi izləyirsinizsə sağ olun. Nə yaxşı ki, vaxtınızı bizə ayırırsınız. İndi mən proqram əvvəlində demişdim, maraqlı, gülməli, kreativ suallar yazın. Kim yazıb göndərsə ona bir hədiyyəmiz olacaq. Təbii ki, Metafiliksdən. Və indi istəyirəm belə maraqlı suallardan artıq seçdilər bizim redaktorlar göndəriblər bura. O səsləndirim. Elə bilirəm, His xanım bütün paltarlarını gələn ildə geyinərəm adı ilə alır. Hamısı niyə böyüdü? Nə iş? Ya, içində daha rahat belə hərəkət eləmək üçündür yəqin ki, amma hamısını bir dəfə geyinirəm. Bu qədər. Mən olarsa götürərdim də bir dəfədən sonra. Verim də, problem deyil. Yoxsa, hə? Mənə rahat olar. Hələ biraz daha olar. Azər Ədəmri belə bir sual yazdı. Bu biraz ciddi sualdır, amma oxuyum. Aktor olmaq asandı, yoxsa özünü aktorluğa qoymaq? Yox, məncə aktor olmaq asandı, özünü aktorluğa qoymaq biraz... Çətindir. Artıq riyakarlıqdır. Riyakarlığı da hər kəs bacarmır. Yalancılar. Yalancılar. Aldatırsınız bizi. Olmaz elə şeylər eləmək. Amma bu belə yaxşı bir sual idi. Belə olub ki... Bu sual da sizə oxuyuram, Azər bəy. Belə olub ki, filmə ya reklama çəkilmişsiniz, pulunuzu kəsiblər. Filmə baxıb demirsən ki, buna baxı, pulla oynasam heç belə qəşəng alınmazdı. Pul kəsməyiblər, anlaşılmazlıq olub, bəli. Ya mən düzgün başa düşməmişəm, ya mənim müəyyən dövrdə işlərimi görən insan düzgün başa düşməyib. Və biraz qanararla bağlı kişi qalmaqal olub, amma nəticədə belə ciddi bir problem olmayıb. Yaxşıdır, maşallah. His yenə evakuatorun arxasında yaşayır, öz evakuatorudur ya kirayə. Evakuatorun arxası nədir? Belə bir klipim var yəqin ki, ona görə deyirlər. Mənə zəng elə gecələr. Hə, yox, klipdə olub o, əziz tamaşaçı, klipdə olub. Mən elə bildim, bir maraqlı sual var. Deyir, qonaqlarınızı salamlayıram, havalar soyuyub, bilmək istəyirdi ki, Azər bəy altdan ikinci şalvara keçib, yoxsa hələ yox. Mən çox güman ki, bu kimdirsə mənim sosial şəbəkələrdən izləyən adamdır. Bugün səhər həqiqətən mən sevirəm bu boz havanı və günəşdən Allaha naxoş getməsin bezmişdim. Çünki artıq oktyabrdır, məncə payız artıq tam hüquqlu statusunu almalıdır. Görünür, ona görə belə bir sual göndərəm. Yox, hələm keçməmişik, alçal var, amma alçal var. Mən bu sualı oxuyanda elə bildim, tamaşası mənə söz atır. Amma yox, zarafat edirəm. Bura onsuz da istidir. Deməli, ayda geyimlərlə bağlı çox yazıblar sizə. Birini də oxuyum mu? Deyir ki, papanın bəzi kostümləri var, geyinmir. His xanıma versək, geyinərmi? Tam stilinə uyğundur. Papasınındır. Niyə qəşəndirsə, geyinərəm yəni. Niyə özü geyinmir ki, hə? Özü niyə geyinmir? Özün geyin. Özün geyin. Hissi ailəlicə izləyirik, çox sevirik, bütün mahnılarına da qulaq asırıq. Əsasən də çırpınırdı Qara Dəniz mahnısını sevirik. Elin, bu sən işlərini, mən falatları, mən belə mahnımı bilmir. Yox, mənim işlərim deyil, nə yazılar onu oxuyuram. Oxuduğunuz üçün təşəkkürlər. Ağayeva, Günay müəllimə, suallarınız qaçır bir-bir. Çox yazırsınız. Kişi tamaşaçımız yazır, deyin His xanıma. His xanım o biri adını işlətmirsə, mənə hədiyə edə bilər. Onu götürür, sizə verdim. Rahat, rahat hədiyə edə bilərsiniz. Bir sual da Azər bəyə səsləndirim, sonra keçərik reklamlara, dostlar. Mənə maraqlıdır bu suala Azər bəy özü şəxsən cavab versin. Azər Aydəmirin Hollywood aktorlarından nəyə əşk idi? Coğrafiya qədərindir. Çox sağ olun, His xanım cavab verdi. Məncə, əski olan, şükür Allah'a, bir şey yoxdur. Çatarıq. Miami-də evi əski idi Azər Aydəmirin onlardan. Allah Miami-də də evi ola, Azər Aydəmir elə bildiyin onlarla neydi? Zirvələr görünür, yetər ki, biz həvəsdən düşməyək. Təşəkkür edirik, el canlı özgücü ilə ikinci səsinə davam edir. Mesajlarımız gəlməkdədir. Azər Aydəmirdən belə bir şəkilini göndərib bir xanım. Yəqin ki, tamaşaçıdır. Gördünüzmü? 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 Gördünüz, sizin tamaşası. O, sən biyaq deyirəm, bəs, ayəcəm, bəs bu reklam arasında göstərsiniz ki, ay, his, 6000 mesaj var, WhatsApp-ı göstərsiniz, şoku yiyirəm. Doğrudan da. Bəli, yazın mesajdan. Bizəlim, çox da gələrdim bura.
Yazın, yazın nə suallarınız var, nə şəkilləriniz var, harda gizli məlumatlar var, yazın bura. Efirdə də oxumasam, əsas mən bilim. Mən bilim. Sonra bilim necə suallar hazırlayayım. İndi Əsmər hazırdır mı? Əsmər hazırdır. Əsməri qoşaq zəhmət olmasa, o əşyanı bir də göstərərik. Ay Allah, küləyə bax çöldə. Əsmər, necəsən, bizi eşidirsən mi? Can, necə? Yaxşı. Eşidirəm, biraz küləyə aparır məni, güclə dayanmışam. Ay, mən hiss elədim başlayan kimi. Əsmər, harada dayanmışsan, oranı göstər. Mən bilsəydim ki, küləy məni aparacaqdı, bu qədər əziyyət çəkib ayrıqlanmazdım. Ay, maşallah. Əla zarafatıydı, Əsmər. Hamılıqla gülürük. Hamılıqla gülürük. ərazini göstərin, harada dayanmışsınız, xahiş edirəm. Ləkbatandayam, Heydər Əliyev adını olan parkdayam. Zəhmət olmasa Teymur, ərazini göstər. Ərazini də göstərin, deməli Əsmərə... Ərazini bizdən başqa heç kəs yoxdur. Ay, maşallah, parkda bomboş. Bir dənə it var, bir dənə bilir mənəmsin. Və indi kim əgər o göy qurşağından kimdə varsa, bir zəhmət olmasa onu da ekranlara gətirək. Kim birinci Əsmərə gətirib çatdırsa, hədiyyə təqdim edəcək. Hədiyyəni göstərin. Mənə aparmadan. Hə, hədiyyəni də göstərin, zəhmət olmasa. Ümid edirəm ki, əşyan gətir. Hədiyyəni göstərə bilməm, çünki özümü güclə saxlamışam. Hədiyyəni heç cür saxlaya bilmirəm. Hə, göstərə bilmirsiniz. Amma böyük hədiyyədir, yaxşı hədiyyədir əsas. Çünki bu küləkdə evdə... Böyük bir hədiyyədir, onsa gələn iştirakçı görəcək. Bu küləkdə evdən çıxırsa bilsin də nəyə görə gətirir. Deməli, əşyanı bir daha biz efirimizdə göstərdik. Həmin o göy qurşağı oyuncağından kimdə evdə varsa, Lökbətan ərazisində yaşayanlara daha yaxın yerdir Əsmər. Çatdırın Əsmərə onu, o da sizə gözəl bir hədiyə verəcək. Sonra həmin oyuncağı təzdən özünüzlə evə aparırsınız. O bizə lazım deyil, sadəcə bilmək istəyirik. Sizdə var, yoxsa yoxdur. Təşəkkür edirəm, Əsmər oradadır proqramın sonuna, az qalmışa qədər oradadır. Və küləkdə dayanıb sizi gözləyir. Suallarımız isə durmadan gəlməkdədir. Mən isə WhatsApp-dan çıxım, ümumi sual sayını sizə deyim mi? Nə qədər sual gəlib? 1256-dır. Amma bizim hədəflərimiz çox böyüdür. Ona görə hələ ki yazın göndərin. Ən maraqlarını seçirik içindən təqdim eləyirik. Azər Aydəmirlə maraqlı bir oyun hazırlamışıq. Hazırsınızmı? Bəli. Yaxşıdır mı hər şey? Yaxşıdır. Fikirlisiniz elə bir. Oyun dedim, biraz həyəcanlandım. Hə, həyəcanlandım biraz. Hələ hazır deyil. Hazır deyil. Sən hardan bilirsən hazır deyil? Görürüm də. Çay lazımdır. Çay, hə. Verin. Verin də. Verin də. Kəndim də verin. Adəm, maşallah. Artıq biz hamısını öyrətmişik. Görsünüz, dedi ki, mənim proqram bura gecə şovsu da yazılsın, yazmışıq. Hər bir şey qaydasındadır. Sizdə hər şey yaxşıdır. Bugün də mehmanın da ad günüdür. Buradan çıxıb ara geyirsiniz. Getmirsiniz. Hə, oyunumuza dönək. Oyunumuz, suallar da maşallah gəlməkdədir. Birazdan suallarınızdan oxuyacağım. Deməli, nə oyunu hazırlamışıq, deyim sizə. İndi xarici ölkəyə zəng vuracaq. Xarici ölkəyə. Səhv eləmirəmsə, Portuqaliyaya zəng vuracaq. Portuqaliyaya. Telefon xəttində olan adamı Azər Aydəmir bir dəqiqə ərzində telefon xəttində saxlaya bilsə, cəmi bircə dəqiqə. Müxtəlif suallarla, nəsə hansısa bir səslərlə, dildə, danışaraq saxlaya bilsə, Azər Aydəmirə gözəl bir hədiyə verəcəyik. Saxlaya bilməsə, verməyəcəyik. Yaxşıdır. Mən... Alqışlar! Mən, məsələn... Nə olar, suallarımızdan oxuyun, ay, de, sualımı de, his bizə. Rusiyadan hər kəsə salamlar, oğlum Zülfüqar soruşur, his xanımla əməkdaş ola bilərikmi? Musiqi yazıram sadəcə xarici simple-larda, mütləq səsləndirin, zəhmət olmasa xarici edirəm. Maila göndərin. Maila göndərin, zəhmət olmasa, əməkdaş ola bilərsiniz. Səs göndərməyin, dostlarım, bura səs göndərirsiniz, səsləri səsləndirə bilmirəm efirdə, çünki bilmirəm içində nə var. Qobu qəsəbəsindən salamlayırıq His xanımı. Gələcəkdə hansısa meyxanaçı ilə duet oxumaq istəyərsinizmi? Bax, bu dostumuz yazıb sizə. His xanımı, Qobu qəsəbə, Vüsal müəllim. Mənə də maraqlı. Vüsal müəllim belə bir sual verib sizə. Hansısa meyxanaçı ilə duet oxuya bilərsinizmi? Yəni, çox belə meyxana dinləyən deyiləm, amma tanıyıram, meyxanaçıları tanıyıram, Namiq Qaraşıxovunu tanıyıram. Amma heç kimlə oxumaram, yəni, fit. Bəlkə versiyalar təklif eləyək sizə, Ələkbər Yasamalla məsələn bir duet olsa, yox, Pərviz Bülbülə, Bala Əli, Mehdi Masallı. Heç kimlə.
Heç kimlə? Niyə? Orxan Lökbatan. Şey gəlməz axı, belə uyğun gəlməz yəni ona görə. Yoxsa belə insan olaraq demə, sırf sənət olaraq belə heç kimlə belə Elcanlı, bas Elcanlı. Elcanla oxuyaram, niyə oxumuram ki? Elcan yaz da oxuyaq mən. Yaxşı, bir dənə meyxana sözləri. Zəhmət olmasa telefonu gətirin həm. Telefonu gətirirlər bura. Mikrofonu da verin. Adem mikrofon. Zəng vururuq artıq. Mən burdan zəng vuracağam. Deməli, burdan zəng vuracağam. Hara zəng eləyirik Elcan? Zəng vururam, görəcəksiniz. Bax Lisbon, Lisbon, Portuqaliya zəng vururam. Bir dəqiqə saxladım. Bir dəqiqə saxladım bəs. Hola. Hola. ¿Cómo estás? Yes. I'm sorry. Where I'm calling now? Hotel Velia, Lisboa Airport. Hotel Velia. Oh. Yes. I want a booking one room single for single person. You want to make a reservation for now, right? No, no, I need for 29 October. 11 saniye kaldı. Oh, okay, so I will suggest you need to give us a call tomorrow. Our reservation department is closed now at 8 o'clock. Oh, unfortunately. I have no chance to call you tomorrow. Please, can you write my number and name for... Sesi dalından çıkar. For... somebody can contact with me tomorrow. It's very important, please. Aftan yazırsınız tərcümələri. Deyir, otaq istəyirəm. Allahdır. Give me just one second. Hadi you can give us a call tomorrow to talk to the reservations department. You know, I tomorrow... Bitti, bitti, bitti. Hanım, sorry for disturbing. It is our famous actor, Azər Aydemir. This applause for you. Çok teşekkür ederim. Telefonu götürün. Xanımdan təkrar üzr istəyin. Azər maşallah olsun. Başlayanda hola ilə başladı. Hə, hola. Sonra dəyişdi. Görürsünüzmü? Mən his kömək elədim. Gətirin. Hə, qoy sözünü desin. İnan otel Viera dedi xanım nəsə orada. Mən ingiliscə unutdum. Yəni heç mənə deməsəydi ki, bu kim? Bu book room idi. Yəni orada ilişib qalacaqdım yəqin ki. Azər Aydemirə gözəl hədiyyə təqdim edirəm. Bizim ənənəvi dostlarımız, dəyişilməz dostlarımız İda Parfümeridən gözəl bir hədiyyəmiz var. İstəyirəm elə bu yerdə İda haqqında sizə məlumatlar çatdırım. Onlar bizim həmişə yanımızdadırlar. 2017-ci ildən fəaliyyət göstərən İDə Parfümeri şirkəti artıq 5 ildən çoxdur. Brendləri dünyaca məşhur olan ətirlərinin satışı ilə məşğuldur. Şirkət 150-dən çox brend və 1000-dən çox ətir çeşidi ilə ön pillələrdə yer alır. İDə Parfümerinin 18 mağazası var. Deməli, 17-si Bakıdadır, biri Sumqayıtdadır. Əlaqə nömrəsi 050-800-20-55-55, yəni zəng vurub sifariş də edə bilərsiniz. Çox təşəkkür eləmək istəyirəm İDədə olan bizim əziz dostlarımıza. Sağ olsunlar ki, hər zaman belə bizi gözəl ətirlərlə sevindirirlər. Oradan da göstərim, bir yeni Qarabağ kolleksiyası var İdə Parfümerinin. Bax, həmin o Adəm orada görürsünüz, qoyub o ətri də öz yanında, Qarabağ kolleksiyasına olan gözəl ətrini. Minnətdaram, təşəkkür edirəm. Yəqin ki, proqram sonuna qədər His xanımı da unutmarsınız. Ona da bir ətir hazırlayın, göndərin. O da, o isə sizin üçün, əziz tamaşaçılar üçün gözəl bir mahnı səsləndirir, gözəl bir ifa səsləndirir. Hansı ifadə o? Mənə pis olma, bək eləyəm. Mənə pis olma. Mənə pis olma. Mənə pis olma, Elcanlıda. Bizə pis olmayın, yaxşı olun, biz də çox yaxşı olaq.
daha nə? Bu mahnını bir daha mı? Hə? Mən sizə bir şey deyim. Mahnılarınız biraz mənə qısa gəlir. Bilmirəm, bəlkə dəqiqəsi də oradan qısa. Ya yaxşı mahnını tez bitir. 4 dəqiqədir, 3 dəqiqədir. 3 dəqiqə getdi bu mahnı yəni. Ay maşallah. Şov istəyirlər yenə. O qədər qəşəngdi ki, sənə belə tez qısa zaman gəldi ya. O qədər, hə. Çünki belə elə təzə istəyirik belə rəqsin ortasında mahnı bitir. Ona görə bir daha istəyirdi sizdə. Amma heç biriniz oynamadınız. Kaş siz də oynasaydınız. Amma məsələn də mən bayaq soruşdum ha meyxana ilə duet. Məsələn mən bununla çox rahat duet. Yəni sən mənə pis olma ginən, sən mənə pis olsan əgər onda bizdən biz olmaz. Bizim adımıza söz olmaz. Söz eləsək düz olmaz. Belənciyinə qız olmaz. Hansı deyir meyxana istəyir atlı meydana. Təb gəlibdü Elcana. Məsələn də yəni ona görə mütləq nə sözünü deyim? Ay Allah, zəng vurmayın bizim bu WhatsApp nömrəmizə. Ya da Elcan özün de sualı. Aha, sizi də çox istəyirəm. Azər Aydəmirlə çoxlu şəkillər gəlir bizə. Azər Aydəmir, maşallah, hamı ilə şəkil çəkdirmişsiz. Zəhmət olmasa... Hazır Nuranlıq ilə. Amma mən başa düşürəm, bu sevgidən ilə gəlir. Yəqin ki, adım belə qoyaq. Zəhmət olmasa, his karma mahnısını oxusun. Zəhmət olmasa, Bakı Şəhəri Güzdəy Qəsəbəsindən salamlar. Biz sizi salamlayırıq. Karma olacaq bu proqramda. Mən sizə söz verirəm. Bu proqramı izləyin. Burada siz karmanı dinləyəcəksiniz. Amma... Salam Elcan, müğənni oxuyanda mani olma kənarda dur. Yaxşı. Azərbaycandan soruşmaq istəyirdim, göy gölə necə getdi? Ayaqla. Göy gölə. Maşınla. Göy gölə, Əlvida Şmit filminin sürətindən danışır. Çox iman ki. Getdik, çatdıq. Yaxşı çatdıq. Bəyənirsinizsə, yadınızda qalıbsa, nə xoş mənə. Çox sağ olun ki, varsınız. Axşamınız xeyir olsun, sizi izləyirəm. Azər bəyin səsdən birini çox bəyənirəm. Hissi çox sevirəm, laf çox sevirəm. Amma ayaqlarım mənim ayaqlarım kimi ağız-ağızadır. Ağız-ağıza nədir? Belədir. Azərə də, hissə də uğurlar arzu edirəm. Qazaqdan Pərviz, ləqəbim Pəpişdir. Ay Pəpiş. Görürsünüz burada. Hissə tək yaraşır, heç kimdən oxumasın. Ay, bu dinəndə bunu. Düz deyirsən. Çox sağ olun, səsin his. Ay, maşallah, nə qədər yazmışsınız. His xanım, Ramil Nabran ilə duet oxsa trend olar məncə. Görürsünüz. Valla. His tək oxsa da trenddir, həyatım. Ay, maşallah. Dostlar, SMS-ləriniz çox gəlir. Bir dənə ümumi çıxış edirəm, sayını görəndən sonra deyəcəm sizə. Oh, 1359-da hələ ki bizim proqram üçün az. Yazın, yenə də suallar yazın, göndərin. İndi biraz istəyirəm, sonra bilirsiniz bizdə ən çox nədən şikayət edirlər. Deyir ki, qonaqları dəvət edirsiniz, ancaq suallardan doğrusu biz onların səsini eşitmirik. Sizin də səsinizi eşitmək istəyirlər. Ona görə istəyirəm Adəmə bir sual verim. Adəm necə? Necə? Eşitmədim sizi. Aha, yaxşı, yaxşı. Azər bəy. Bəli. Bir-bir belə şəxsi də döyül bu. Burada bəyək gördüm, oradan formalaşdırdım ki, belə təkmilləşdirim bu sualı təqdim eləyim. İndi maşallah bu seriallar, filmlər eləyirsiniz, proqram aparırsınız. Belə arzu kimi də gəlməsin də, gələcək hədəfiniz nədir? Arzu deməyək buna. Hədəfiniz, məsələn, öz filminizi mi çəkmək və yaxud nəsə bir hədəf nədir? Allah, hədəfim odur ki, mən indi həm aktoram, həm senaristəm. Hədəfim, rejissor kimi özümü bir-iki dəfə dənəmişəm. Bilmirəm, bəlkə qəşək alına bilər, bəlkə də alınmaz, amma hövsələm çatmır. Rejissor bir az zərgər işidir, özün bilirsən, Eycan. Ora mega bir həvəs lazımdır, hövsələ lazımdır ki, o da təəssüflər olsun, məndə yoxdur, emosionalam. Prodüserlıq işində özümü dənəmək istəyirəm. Prodüserlıq. Götürün verilişimizdə prodüser işlədir. Həviz arafat. Yox, mən film, kinolar... Çəkmək istəyirəm, prodüser kimi. Amma məqsəd həm pul qazanmaqdır, amma həm də
Azərbaycan tamaşaçısına ildə ən azından 1-2 yaxşı film təqdim etmək. Bəlkə elə senarist kimi, bəlkə prodüser kimi, bəlkə vasitəçi kimi. Amma yetər ki, mən istəyərdim ki, bizim auditoriyada oturanlar, nə bilim, musiqiçilərimiz, bizə baxanlar öz aralarında kino, mədəniyyət haqqında, musiqi haqqında danışanda, misal üçün, musiqi haqqında danışanda qoy hissdən danışsınlar. Handa Yenərdən danışmasınlar. Kino haqqında da danışanda qoy Azərbaycan kinosundan danışsınlar. Mənə xoş olar. Yaxşı istəkdir, yaxşı arzudur. Mənim istəyim budur, qoy kino prodüserləri çox olsun. Çox olsun. Qoy kino senaristləri çox olsun, kino rejissorları çox olsun. Biz də baxaq, fəxr edək. Rəqabət olsun. Rəqabət olsun. Təbii ki, bir bazarda rəqabət olanda iş günü-gündən öz keyfiyyətini artırır, inkişaf olur. Bəli. Məsələn, qoy hisslə də rəqabət eləyənlər yetişsin. Əlbəttə. Valla, yəni, yavaş-yavaş siz getdikcə o yer də dolmalıdır. Yavaş-yavaş kimsə də gəlməlidir, orada olmalıdır. Sonra ola bilər gəlib, bəlkə üstün bir şey yaradacaq. Məsələn, indi belə bir sual verim də sizə. 5 il qabaq başqa trendləri idi, 7 il qabaq başqa trendləri idi. Bir oturub kimsə danışanda düşünməzdi ki, hiss adında bir xanım olacaq, sabah ildə 3-4 mahnı təqdim eləyəcək, hamısı hit olacaq. Kimsə fikirləşirdi, yox. Amma görürsünüz nə baş verdi? Artıq müğənnilər narahat olmağa başladı və başa düşdülər ki, dayanmaq lazım deyil. Hər gün işləmək lazımdır, hər gün yenilik eləmək lazımdır. Necə? Hiss kimi oxudular. Hə, o da oldu. O da bir stil idi, təqdim elədi, bəlkə də risk elədi. Ki, ola bilərdi, tutmazdı bu janr, ola bilərdi, sevilməzdi. Amma risk elədi, görürsünüz, uğurlar qazandı. Niyə də olmasın, cəmaat da o səfkidə oxumağa başladılar. Bu yaxşıdır. Bu yaxşıdır. Biz belə şeylərə sevinirik. Bizim elə istəyimiz odur ki, həmişə yaxşı sənətkarlar yetişsin, yaxşı ifaçılar yetişsin. Adəm mənə deyir ki, deyir, məndən niyə sual soruşmursan mənim fikrimi, hamının SMS-lərini oxuyursan orada. İndi Adəm, soruşuram, nə demək istəyirsən, buyur. O, bayatəsiz demişsiniz ki, yəni, çələşmək lazımdır da. Onda siz qoca olanda, mən aparacam da bu efədə düzdür. Hə, 100%. Onda heyecan olmayacaq, adamlı olacaq. Sən elə bugündən başlaya bilərsən. O da? Amma hələ tez. Doğrudan inandı, gördü, doğrudan. Mən hazıram. Adəm hazırdır artıq. Amma Adəm üçün bir proqram hazırlayacaq, hə, 100%. Adəm çox istedadlıdır, Adəm. İndi dostlarımız nə deyir orada? Deyir, Adəm komandanda dəyişəcək, öz adamlarını yığacaq bura. Deməli, bayaq Braziliyadan gələn SMS vardı, axıra qədər oxuyuram, yazıb ki, X-Trio qrupunu çox sevirik, valla, elə yazmışdı. Yəqin, sizin dostlardan idi, oradan bizə yazırdılar. SMS-lər hələ ki, gəlməkdə davam edir, dostlar. Məncə SMS-lər artıq saxlayaq, çünki 1608 SMS var. Baxın, belə bir sual, hiss özünə rəqabət bildiyi biri varmı? Yəni, rəqib gördüyün, belə soruşmaq istəyiblər. Varmı belə bir rəqib görürsünüz mü özünüzə? Yox. Dünənki özüm. Dünənki özüm. Mən, bu artıq əməkdaşlığa keçib məsələ, o bayaq yazan artıq öz işlərini də adı yazıb bizə. Sonra bütün SMS-lər, dostlar, hər yerdən bizə yazırsınız. Bütün demək olar bölgələrimizdən yazırsınız, Bakı kəndlərindən bizə yazırsınız, hər yerdən, kim hardan bizə yazır, hamınıza çox dərin təşəkkür eləmək istəyirəm. Xüsusi gülməli, zarafatlı suallar belə çox yoxdur içində. Başa düşürəm, sevgilərinizi göstərirsiniz. Minnətdaram bu sevginizə, saygınıza görə. Bayaq karma mahnısından danışdıq biraz sizə. Bir də Əsməri də unutmayın, ha. Əsmər Lökbətanda gözləyir o göy qurşağı, oyuncaq kimdə varsa aparsın, çünki birazdan onu da yekunlaşdıracaq, vaxtımız olmayacaq. Karma mahnısından danışdıq sizə. Bizim ama ənənəmiz var, onu biz poza bilmərik. Zəhmət olmasa o karma mahnını biraz səsləndirə bilərik indi. Biraz o mahnını səsləndirək, sizin də yadınıza düşsün söhbət hansı mahnıdan gedir. İndi biz... Onu da atım, atım, atım. Hər şey maddiyyatı artır.
gözüme güvenim özüme vurulu cezirem bulmam yetmem. İndi bu mahnının sözlerini değişmişik. Elə değişmişik ki. Adını deyim size mahnı. Mahnıdan sonra deyəcəm adını. Mahnıların sözleri tam değişer. İfasının ürəyinə xal düşer. Yoxdur bu mahnıya day. Buna bizden sizə pay. Biz başladık səndə say. Bir, iki, üç. Lay, lay, lay. Lalay, lay, lay, lay. Lalay, lay, lay, lay. Lalay, lay. Hə, zəhmət olmasa bunu. Ay, çox sağ ol mənim əziz qardaşım. Sənin qolun düzəldi? Aha. Bu mahnı sizin mahnının sözləridir. Bəs hanı o sözlər? Buradadır. Sözlər hə, səndədir. Sağ ol, ay adam. Deməli, mahnının adı bilirsiniz nədir? Zabrat 1-2. Mahnının adı belədir. Alqışlarla hissi dəvət edirəm hə, meydanın tam mərkəzinə. 1-2, 1-2, 1-2. Bu ifa canlı olacaq, canlı olacaq. Musiqini biz əldə etmişik müxtəlif vasitələrlə. Sizin bayaq haradaydınız, oradan əldə etmişik. Musiqini, aha, niyə satmamısan hamı 1-2, okay, 1-2. Okay. Hazırsanız, başlayırıq mı? Musiqimiz gəlsin! Karma yeni sözlerde. Niye satmamışsın hamsı bir iki bir gün çıkacak evinden kvadratı 2000'den. Qaynım saatı aldı, hələ bir pul da qaldı artıq. Bəlkə də mənə də sonda satdım. Zabrat yaxşı yerdi artıq, hər şey maddiyatdı artıq. Gözümə uzaqdı, vəzirəm zülümlə gedirəm. Dedilər, getmən, taclar getmir, getmir, getmir. Həyat evi dərdi getmir, bitmir. Şəhərin qədri indi bilinir. Şəhərin yerini vermir, hamı deyinir, deyinir. Altdan finka geyinir, geyinir, geyinim, geyinim. Bilirəm canım, bilmirəm geçmi, səymi. Nəsə də deməyəz, nə qədər signal verilir. Biz evə getməmişəm zabra bilginin. Zabratın özündən. Yolları qayrın, qayrın artıq. Nə qədər yolda, yolda. Ay, bu nədir uşaqlar? Hər şey maddiyə. Bax, belə. Çox sağ olun. Belə şeylər eləməyin də. Yaxşı oxuya bildim, ayış olmasın. Təşəkkür edin. Başa düşə bildim, söhbət nədən gedir. Yox. Çox peşəkar. Çox peşəkar. Və amma buna görə mən sizə istəyirəm bir hədiyyə təqdim edeyim. Çox yaxşı oldu, düzdürmü? Ona görə zəhmət olmasa 7 güldən güllər gəlir sizin üçün. Çox sağ olun. Çox təşəkkür edirik bu cür gözəl ifaya görə. Növbəti hədiyyəni də gətirin. Gətirin təqdim edeyim. Nə dedim proqramda? Dedim ki, Azər Aydəmirə hədiyyə göndərdilər İDE-dən. Sizin üçün də bax belə qırmızı geyiminiz rəngində ekskluziv olaraq göndərdilər. Çox təşəkkür edirəm. Hə, mən də, deyim sizə ki, his canlı ifa elədi. Amma elə bil ki, studiyada yazılmışdı. Hə? Belə birə-bir alındı ifa. Çünki biz burada canlı şahid olmuşuq da. Çox vaxt olur ki, ifalar səslənir. Amma görürsünüz ki, fərqli olur da, onun səbəbini bilirsiniz, nə niyə? Belə də olsaydım, daha qəşəng olardı. İlk dəfədir görürdüm ona görə. Biz əvvəldən sizə niyə göstərmirik onu, onun da səbəbini deyim sizə. Bəzən bunu deyirlər bizə, irad tuturlar. Niyə əvvəldən bir sözlərini görərdik? Çünki siz etiraz eləyə bilərsiniz ki, mən bunu ifa etmək istəmirəm. Ona görə hər şey yerində baş verir. Yox da desəniz, burada deyərdiniz. Sağ olun ki, demədiniz.
Və çox yaxşı, çox uğurlu alındı. İndi Əsməri qoşaq görək, çöldə hava yenə küləklidirmi? Mən inanmıram o dədir, ola bilər külək apasında olur. Valla. 100%. Hə, mən də inanmıram Adəm. Amma görək indi oradadır, orada deyil. Səncə oradadır? Çox sağ ol. Adəm, mən də su Adəm mənə su verəcək. Adəm, hə, Adəm hamıya su verir bugünləri. Başqa çox nə çay Adəm təklif edir, nə kof. Əsmər, o yolluq külək apardı qızı. Əsmər. Görürsünüz, külək bizim əlaqəmizə də mani olur. Danışa bilmirik, həqiqətən külək. Biz də tərriyə çıxarıq, çölə soyuq olar, hə? Biraz proqramın axırına yaxın, çox hərəkət eləməyin, tərrəməyəsiniz. Əsmərə hədiyə gətirən yoxdur belə başa düşdüm, hə dost? Daha doğrusu o əşyanı gətirən olmur. O da yoxdur. Külək aparıb, aha. Məncə hədiyəni aparıb. Məncə hədiyəni də külək aparıb. Ona görə gəlin, belə bir təklif eləmək istəyirəm. Əgər razılaşsanız siz də bütün komanda Əsmər artıq geri dönsün. Çünki bu küləkli havada çox çətindir, orada durmasın. Və bu oyunu burada stoplayaq, saxlayaq bu oyunu, hə? Necə bilirsiniz? Məncə bu oyunu burada saxlayırıq. O göy qurşağı tapılmadı. Ən azından Əsmər Lökbatandaydı və gözləyirdi. Kimdə olsaydı gətirəcəkdi, təqdim edəcəkdi və ona gözəl bir hədiyə verəcəkdi. Mən belə olanda sevinirəm. Hədiyə özümüzə qaldı. Hə? Niyə də yox? Sabah başqa bir adama qismət olar. Kiminsə qismətiymiş yəqin. Əsmər, deyin artıq geri dönsün, studiyamıza geri dönsün. Çox təşəkkür edirəm və mən istəyirəm təşəkkürlərimizi indi səsləndirək. Əgər icazə verirsinizsə. Bizim təşəkkürlərimiz var. Mən istəyirəm, bu saçımı belə görürsünüz, bu günləri həm getmişəm ora, salona getmişəm, həm də sonra gəldilər bura bizim Aqil əzimiz. O gündə Aqilin ad günü idi. Orada Aqilin mamasını da gördüm, anasını da gördüm. Buradan salamlayıram əziz anamızı da və çox gözəl bir belə doğum günü partisi idi. Mən də orada iştirak eləmişdim. Aqilə çox təşəkkür eləmək istəyirəm. Xüsusi sevgi ilə, xüsusi zövqlə yanaşır bizim işimizə, ümumiyyətlə bütün müştərilərinə. Əgər siz də istəyirsinizsə, özəl günlərdə, yaxşı günlərdə belə gözəl görünəsiniz, saç düzümünüzlə belə qeyri-adi və fərqli olasınız, o zaman mütləq Aqilə müraciət eləyin. Əlaqə telefonu 051-459-18-88-dir. Yeddigül mağazasına xüsusi təşəkkür eləmək istəyirəm bizim əziz dostlarımıza. Ünvan Puşkin küçəsi 10-dur. Əlaqə telefonları 055-397-0077-dir. Yeddigül də sevdiklərinizə gözəl güllər göndərmək istəyirsinizsə, Yeddigül hər zaman sizin yanınızdadır. Yeddigülə müraciət edin. Bax, elə çox VIP bir yerdə yerləşir. Müştərilərə də özəl və xüsusi olaraq yanaşırlar. Mən də təşəkkür edirəm bizə də xüsusi yanaşdıqlarına görə. Ləzzət Şirniyyat evinə bizim əzizlərimizə çox təşəkkür edirəm. Hər cür dadlı şirniyyatlar göndərirlər. Hər gün bizim üçün göndərəcəklər söz verilib və Ləzzət Şirniyyat evi Bakı şəhəri Həsən bəy Zərdabi küçəsi 31-53 ünvanında yerləşir. Ləzzətin artıq ünvanını tanımayan yoxdur da. Şirniyyatları da adlandı. Həm də yarım fabrikat məhsulları var, həm hazır yemək məhsulları var. İradə xanım başda olmaqla bütün komandasına təşəkkür edirəm ki, hər gün bizlə bir yerdədilər. İdə Perfumeriya mağazasına da bir daha təşəkkürümü bildirirəm. İdə bizim əziz dostlarımız Bakı şəhərində, 17 Sumqayıt şəhərində bir mağazası ilə fəaliyyət göstərir və xüsusi Qarabağ kolleksiyası var İdənin. Siz əldə eləyə bilərsiniz, biraz bahalıdır. Bax, o kolleksiya biraz bahalıdır və özəl ətirdir. Ümumiyyətlə, çalışın hər zaman ətrinizlə fərqlənin. Ətri, adamın bilirsiniz, bəzən özü olmur, amma ətri qalır. Belə olubmu sizdə? Cavanlarda bu çox olur. Birini sevirsən, ayrılırsan, harası gedəndə görürsən, onun ətri burnuna gəlir, hə? Bax, o məsələlərdən danışıram. Azər mənim, düz qeyd elədim, hə? O qədər... Necə? Elədir, hə? Qəşən şey baha olur. Qəşən şey baha olur, deyir. Bəli, çox təşəkkürlər. Geyimlərimə görə təşəkkür eləmək istəyirəm Elatus moda evinə. Elatus bizim əziz dostlarımızdır. Rüfət bayaqdan mənə zəng vurur, amma görür mən canlı efirdəyəm, mənə artıq məlumat verirlər. Rüfət, çox təşəkkür edirəm əzizim. Yeni-yeni kostyumlarımız da hazırlanır Elatus moda evində. Elatusun yeni, sizə demişəm də, 5 mərtəbəli binası var. Artıq müxtəlif rənglərdə, müxtəlif gözəlliklərdə parça çeşidləri var. Hansı ki, kostyum gərək adamın əyninə biçilsin. Kostyum belə şeydə onu hazır alanda olmur da, gərək onu adamın əyninə biçsinlər. Ona görə Elatus həmişə sizin yanınızdadır. Elə mən ancaq orada bəylər görürəm, öz toylarına gözəl kostyumlar eləyir və toya gedən adamlar görürəm. Valla siz gündəlik kostyumları da tikirə bilərsiniz, çox gözəl parçalar gəlib. Elatus, çox təşəkkür edirəm bizim əziz dostlarımıza. Ünvan
Əcəmi Naxçıvani 25. Bu köhnə ünvanda yeni ünvanda sabahdan sizə deyəcəm və telefon nömrəsi 054-491-66-66. Minnətdaram bizim dostlarımıza. Hissin kürkündən də nə qədər yazdılar. Bir sual da gəlmişdi maraqlı. Deyir ki, şeydir, bu əvvəl müşqi olub, deyir ki, belə oyuncaq ayı olub. Şeydə, ürəkli qız. Hə, ürəkli qız. Belə gözəl bir formada ürək hazırlamışsınız. İndi X-Trio'nun geyimi unutdum. Adam belə olur, öz dostunu həmişə unudur. Baxın, indi onu heç buradan oxumaya da bilərəm. Çünki mənim əziz dostlarımdır. X-Trio'nun gözəl geyimləri var. Özü də təsadüfən belə alındı. Bizim geyimimiz bugün bir-birinə çox bənzədi. Bu geyimlər hardandı? 78 Store mağazasındandı. Bizim əziz dostlarımızdandı. Və 78 Store telefonunu xatırladım mənə xahiş edirəm. Burada görmədim. Mən Fəridə istəyirəm. Çox təşəkkür edirəm. Artıq telefonları və ünvanları orada görürsünüz. 050-990-0078. Bu 78 Store mağazasının belə deyək, telefonudur. Bizim dostlarımızın mağazasıdır. Bax, belə gedib sizdə gündəlik gözəl geyimlər, sport geyimlər, qış qabaqdan gəlir. Yaxşı geyimlər ala bilərsiniz, fərqli görünə bilərsiniz. Çox sağ olun, bütün təşəkkürlərimi bildirdim. Sizə təşəkkür edirəm, bizi burada canlı gəlib izləyirsiniz. Hamı bizim verilişdən danışanda bizim tamaşaçılardan danışırlar, bilirsiniz? Deyirlər ki, sizin tamaşaçılar deyirlər çox yaxşıdır. Çox deyirlər verilişinizi o qədər belə canlı, o qədər rəngarəng eləyir. Mən deyirəm ki, onlar bir sevgi ilə yanaşırlar həm proqrama, həm qonaqlarımıza. Ona görə inanın, həmişə qonaqlarımız da buradan gedəndə deyirlər, o qədər verilişinizdə gözəl enerji var idi, o qədər hər şey yaxşı idi ki, çox gözəl idi hər şey. Və indi mənə xatırladın, zəhmət olmasa proqram sonuna nə qədər vaxtımız qalıb? Aha. Çox təşəkkür edirəm hamınıza. Sizə təşəkkür edirəm. Azər Aydəmir, çox sağ olun. Gəldiniz, qonağımız oldunuz. İnşallah biz də sizin verilişdə qonaq olarıq bir gün. İnşallah, böyük məmnuniyyət. Siz çox təşəkkür edirəm. Çox sağ olun. X-Trio-nu bir ürəkdən alqışlayın. Onlara istəyirəm. Buyurun, yox, yormuram sizi. Qoyun bura mikrofon. Bugün istəyirəm biraz sizdən danışım. Bax, bu gözəl oğlanlar neçə aylardır bizdən bərabərdir. Sizin efirlərinizin qonağıdır, evlərinizin qonağıdır, televizorlarınızın qonağıdır. Mən istəyirəm, biləsiniz ki, müğənni olmaq olar, qrup şəklində fəaliyyət göstərir. Bax, bu gözəl oğlan çox yaxşı oğlanlardır, çox yaxşı, istedadlı insanlardır. Mən istəyirəm, sizə təşəkkür edeyim. Ansamblimiz üzərinə çox təşəkkür edirəm. Bugün, belə deyək də, artıq növbəti mövsüm yay ərzində bilirsiniz, biraz biz efirdə dayandıq müəyyən səbəblərdən, siz artıq bilirsiniz mənim səhhətimlə əlaqədar və yenidən biz bu gündən başlayırıq. Bugün siz dincələcəksiniz, bugün relax, çox sağ olun, sabahdan bütün gücümüzlə biz işləyirik. Bugün dincələk və proqram sonunda hissdən gözəl bir ifa, biz belə sağollaşırıq sizinlə. Çox təşəkkür edirəm el canlını izlədiyinizə görə, minnətdaram hər birinizə. His sound.